Bugün iyunun 21-də Gəncə işi üzrə həbs olunanların yaxınları Prezident Administrasiyasının binasının qarşısında etiraz aksiyası keçirib. Olmasa hərdən biraz o yana da keçək. Niyə olmaz? Niyə olmaz? Biz Azərbaycanın vətəndaşı deyilik. Niyə olmaz? Daha da bilmir. Niyə də bilmir? Biz kimsə qəbul eləməliyik. Mütləq şəkildə qəbul Ordunu yaratdınız gənə polis ordusunu. Anaların qabağına çıxarsınız. Bu analar, hamısı xalq haqqı analardır. Bu analar evlatları üçün çöllərə düşüblər. Evlatları üçün bu yola giriblər. Bu mübarizəyə qalxıblar. Bizi qəbul eləməlidir. Prezident aparatında elə bir məsul işçi yoxdur mu? Bu gəncə analarını qəbul eləsin. Nə qədər 3 ildir biz yollarda qalmışıq. Bu 3 ildə bir dənə prezident aparatında məmur yoxdur ki, Fuad Ələsgərovun qəbul edin. Məhkəmələri qutarmı. Fuad Ələsgərov zəhmət çəksin o kresmanı. Yanır. Betonun içindən uşaqlarımız cızbız olur, yanırlar. Mənim 70 yaşım var. Mənim oğlum 3 ildir günahsız yatır. 3 ildir. Dört divar arasında ne bir sabunçu məhkəməsi aşkar elədi, ne apelasiya məhkəməsi, indi də ali məhkəməyə vermişəm, səhəri gözləyirəm. Görüm səhər mənə cavab verirlər. Mən öləndə bu prezident nə cavab verəcək mənim balam türmədə? Bunu nətəri eşitmir, bunu nətəri Mehriban xanım görmür. Mənim 70 yaşım var, mən ölürəm, mən xəstəyəm, mənim uşağımın böyrəyinin biri yoxdur. İkinci qrup əlidir. Bunu niyə görmürlər, niyə məlumat vermirlər bu məhkəmələrə ki, bu uşaqları azadlığa buraxın. 3 ildir yatır günahsız yerə. Mənim oğlumun haqqını qaytarın. Mən ananın haqqını qaytarın. Mən haqqım olanı istəyirəm. Mən balamı istəyirəm. Mənim balamı azad eləməlisiniz. Sabahki məhkəmədə mən gözləyirəm. Əgər haqq ədalət öz yerini tapmasa, mən o məhkəmənin qabağında bu analarla bərabər özümüzü yandıraşıq. Onda görüm hansı haqq ədalətdən danışarsınız. Haqq ədalət istəyirik. Bu dövlətdə hərə bir kresloda oturub özünü prezident sayır. Ay prezident, hara baxsan? Bir ölkənin, bir dövlətin bir dənə prezidenti ola bilər, 50 dənə yox. Tayyip Şabanov, balamdan çəkəsən. Ədalət Sadıqov, siz bizim balalarımıza işgəncə verdiniz Gəncədə. Siz, biz anaların bu yay günləri cəhənnəmidir. Bilirsiniz niyə cəhənnəmdir bizim üçün? Bizim balalarımıza işgəncə verib su da vermişsiniz olaraq ki, gedin sizə bandar deyir də su veriləcək. Haqq ədalət istəyirəm mən. Hara baxır prezident, hara baxır vice prezident, hara baxır dövlətin aidiyyatı orqanları. Təqsirləndirilən şəxslərin yaxınları prezidentə və vice prezidentə müraciət edərək övladlarının günahsız olduğunu və azadlığa buraxılmasını tələb edib. Biz sizdən tələb edirik. Cənab prezident, siz bu ölkənin prezidentisiniz, siz bu anaların prezidentisiniz, bu gənclərin prezidentisiniz, siz bu işə aydınlıq gətirməlisiniz. Hansı qapıya gedirik deyir, araşdırma gedir. Nəyə araşdırma gedir? Hansı oyuna araşdırma gedir? Biz hələ də bilmirik. Biz sizdən xahiş edirik, vice prezidentdən xahiş edirik, tələb edirik biz analar. Bizim balalarımız günahsız yerə zindanlarda çürüyür. Mənim oğlum nəyə görə 18 il həbs cəzası almalıdır? Bir ananın evladına günahsız yerə 18 il həbs cəzası verirlərsə, o ana nətər sakit otura bilər? Aksiya iştirakçıları övladlarının fotolarını qaldırıb. Onlar gəncə məhbuslarına azadlıq şüarı səsləndirdikləri zaman polislərlə qarşılaşdılar. Yaşına da oyun çatdı da burada. Fatih'le cəhətdə. Yox, həssə imkan verir. Bəs bu da tutarım. Görün, baxın. 3 ildir bax biz bu yollarda qalmışıq. Balalarımızı istərdim.
Biz de balamızı. Bak beni eləmiş gəlir burada qalan tərpən kəmək bulaqların da qapına gedər. Deyir qəbul yoxdur. Allah bağlı qalsın o qapını. Allah bağlı qoysun. Qəbul eləmirlər. Polislər imkan vermir ki biz gedə sözümüzü kiməsə deyək. Qalmışıq başının küçələrində. Polis aksiyaya müdaxilə edib aksiya iştirakçıları avtobusla ərazidən uzaqlaşdırılıb. Eşələ gedəcəkdir. Evimizde. Yıl 2018-ci ildə Gəncədə şəhərin o zamanki icra hakimiyyəti başçısı Elmar Vəliyevə sui-qəsd törədilib. Gəncə sakini Yunis Səfərov onu və can güdənini yaralayıb. Bundan sonra iyulun 10-una Gəncə administrasiyasının binası qarşısında etiraz aksiyası təyin edilib. Həmin gün şəhərdə ixtişaşlar baş verib və ixtişaşlar zamanı 2 polis zabiti qətli yetirilib. Bunun ardınca dindarların və başqa şəxslərin kütləvi həbsləri başlayıb. Bu hadisələr üzrə 70 nəfərə qarşı cinayət işi qaldırılıb. Təqsirləndirilən şəxslər 6 ildən 18 ilədək azadlıqdan məhrum edilib. Ona yaxın şəxs şərti olaraq azad edilib.